Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlərin icrası davam edir. Bu çərçivədə hazırda təmir işləri Bakı şəhəri Yasamal rayonu Mikayıl Müşfiq küçəsində Qurt Qapısı dairəsindən Bakı şəhər Dövlət Yol Polis İdarəsi qarşısındakı dairəyə də aparılır. Söz gedən hissədə hazırda frezlənmə işləri yerinə yetirilir. İnşaat norma və qaydalarının tələblərinə əsasən sonda avtonəqliyyat vasitələrinin normal hərəkətinin təmin edilməsi üçün üfüqi nişanlanma xətlərinin çəkilişi və yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının layihə hündürlüyünə qaldırılması işləri də icra olunacaq.